Hazırda biz Papernus Tanoklu'nun yanmış inverterini başka bir modelle əvəzləməsi gelir. Motorumuz budur. Motorumuzun parametreleri 37 kW, 160 Hz, 160 tezlikdə və 1200 və 4800 dövrlər sayında işləyə biləcək bir mühərrikdir. Deməli, inverterimizi inverterdən istifadə edib hal-hazırda yanmış inverterlə əvəzləmə prosesi getdi. Testimiz uğurla nəticələndi. Parametrlər motora uyğunlaşdırıldı və hərəkətə gətirildi. Diqqətiniz üçün təşəkkür edirik. Bu Tokarlı stanokun adı Mori SL65. Salam mühəndislər, sizə bu stanok haqqında bir məlumat vermək istəyirəm. Bu motor, bu stanok C-dili ilə proqramlaşır, yəni burada gördüyünüz kimi. Biz bunu düzəltdik. Hal-hazırda sürət vermişik. Çalışır. Stanokumuz hazırdır. Stanokumuz hazırdır. Tam təhvil verildi, stanokumuz işləyir.